İran'dan qonağımız var. Təbrizli fotoğraf ve rejissor Paşa Təbrizli Azərbaycanın tanınmış sibalarını çekir. Daha evvel İran'da yaşayan Azərbaycanların fotolarından ibaret İran-Azərbaycan Çağdaş Simaları adlı kitab ərsəyə getirən fotoğraf sənətkarlara sağlığında qiymət verilməlidir, deyir. Bizi karşılamak için məskunlaşdığı mehmanxananın kapısına kadar gelen Paşa Təbrizi bu ədəb erkan kaydalarını böyüklerden öğrendiğini deyir. Böyükler deyende Azerbaycanlı fotoğraf, görkemli medeniyet ve ince sənət, elm ve edebiyat xadimlerini nezarda tutur. İran-Azerbaycan çağdaş simaları hakkında kitab yazan Paşa, bunun için Şərqi ve Qərbi Azerbaycan, Erdəbil ve Zəncan ziyalılarının 70 bin nəfərin şeklini çekip. Bu işe 7 il ömür sərf edən həmsöhbətimiz indi eyni layihəni Azərbaycanda həyata keçirir. İlk mən İranda bu layihəmi işlədim, ziyalıların, şəkillərin. İkinci layihəm Azərbaycandır. Azərbaycan çox gözəl ölkədir və çox dəyərli və yüksək və dünya tanınmış simalar yaşayırlar. Məqsəd budur ki, bizim ədəbiyyat, musiqimizi qoruyanları qoruyaq və onları əbədiləşdirək. Görkəmli şairler Yahya Şeyda, Yadullah Məftun Amini, Əli Nəzmi, tanımış fotoğraf Fəxrəddin Fəxrəddini, Aşıq Bulut, Ayrılıq mahnısının müəllifi Fərhad İbrahimi və digər tanımış simaların fərqli üslubda fotolarını çəkən Paşa Təbrizi hazırda Azərbaycanda yaşayan mədəniyyət xadimləri ilə görüşlər təşkil edir. Ömər Eldarov, Rasim Baleyev, Fikrət Qoca, Zeynəb Xanlarova, Ramiz Mirişli, sağ zamanı mən 13 il öncə Ramiz Mirişli'dən də şəkil çəkmişəm. İranda buranın şəxsiyyətləri çox dəyərlidirlər. Biz də belə deyim ki, məsələn biz Məmməd Araz'da oxumuşuq, Şahmar Əşbərzadə'da oxumuşuq, Hüseyin Cavid'da oxumuşuq, Ramiz Roşan'da oxumuşuq. Musiqidə də elə dinlədiyimiz demək olar ki, Azərbaycan musiqisidir. Portret çəkməyi çox sevdiyini deyən Paşa Təbrizi həm də şeir yazır, lakin özünü şair saymır. İnsanlara sağlığında qiymət vermək lazımdır deyən Paşa, yeni kitabında yalnız həyatda olan sənətkarların yer alacağını deyir. Mahmud Rövşənoğlu, Paşa Paşayev, ATV Xəbər.